Bu sence bizim için yeni bir termindir. Biz eşitmişik ki, her hansı bir məhsulun bir brendi və ya da müəssisənin brendi. Bəs personal və ya da şəxsi brend nədir? Şəxsi brend ilk növbədə insanın cəmiyyət tərəfindən tanınması, ona etibar olum, etibarın yaranması və həmin şəxsin daha çox, belə deyim, indi influencer deyirlər, ona inamın, onun belə deyim, fikirlərinin hamı tərəfindən qəbul olunması və bir məsləhət kimi həyatda tətbiq edilməsidir. Biz qısa desək. Qısa şəkildə danışdıq, amma indi ətraflı şəkildə danışacağıq və xüsusilə də dünyanın ən məşhur jurnallarında da buna dair müxtəlif məlumatlar oxuyuruq. Hətta Forbes jurnalı da 10 əsas qaydanı açıqlayıb ki, siz şəxsinizi brendə çevirmək üçün hansı addımlar atmalısınız? Burada real olmaq və yaxud da öz brendinizi yaşamaq və digər nüanslar xüsusilə də yer alır. İstəyərdim ki, siz də bu haqda danışasınız. Şəxsi brend belə deyim, 2000-ci illərin əvvəlindən yaranan bir mövhumdur. Yəni, bu yeni bir trenddir. Demək olar ki, bu gün influencerlər, blogerlər şəxsi brendlərini yaradırlar. Əlbəttə ki, bu insanlar daha çox blogger olanda, influencer olanda biraz çoxlu səhvlər də eləyirlər şəxsi brendin yaranması. Məsələ, deyəlim ki, blogunun adını hər hansı bir gözəl ingilis sözü seçir. Halbuki Azərbaycan dilində, deyəlim ki, öz fikirlərini söylüyor. Amma bu ingilis xarici sözü doğrudan da biz tərəfindən, ola bilir ki, bizim insanlar tərəfindən normal olaraq qəbul olunmur, anlanılmır və yadda da saxlaya bilmir. Digər tərəfdən şəxsi brend nə üçün yaranmalıdır? Yəni ki, insan özünü brendə çevirməlidir. Çünki onda insanı daha çox etibar yaranır və onun, belə deyim, həm biznesdə, həm şəxsi həyatında daha çox şeylərə nail olmaq üçün bir alətə çevrilir. Yəni, nə etməlidirlər ki, insanlar özlərini brendə çevirə bilsinlər? Təbii ki, bilirik ki, şəxslər brendə çevrildikdən sonra onlar üçün imkanlar da genişlənir. Əlbəttə. Daha sonra hətta nəinki özlərini brendə çevirə bilərlər, şəxsi brendlərini də yaradıb tez bir zamanda daha da gəlir qazana bilərlər. Bəs hansı addımlar atılmalıdır, hansı qaydalar mütləq gözlənilməlidir deyə düşünürsünüz? İlk addım, ən rahat addımı, yəni bu mütəxəssisə müraciət eləmək lazımdır, konsultanta, image maker deyək ona. Həmin konsultant bu insanın obrazını yaradır, amma real məlumat üzərində yaradır. O obrazı toplayaraq onu, belə deyim ki, auditoriya çatdırmaq yollarını seçir. Bu məlumatlar ancaq doğru, düzgün olan, real olan məlumatlar üzərində qurulmalıdır və şəxsi brendin əsas şərtlərindən biri yalan danışmamaq, heç vaxt insanları aldatmamaq, onları yəni pis manipulyasiya etməməkdir, etibar yaratmaqdır. Yəni ilk növbədə insan bunu bilməlidir və ikinci addım olmalıdır ki, nə üçün bu lazımdır? Axı, yəni hər bir hərəkətin arxasında bir məqsəd dayanmalıdır. Bunun məqsədi nədir? Özünü tanıtmaq, yoxsa biznesdə uğurlu, daha çox uğur qazanmaq. Belə bir təcrübə var ki, şəxsi brendi, personal brendi olan insanlar biznesi yaradanda daha çox etibar olduğu üçün onların müştərilərinin sayı da o birislərdən daha çox olan, yəni rəqiblərindən daha üstün olur. Nə üçün, Ram bəy, elə düşünürsünüz ki, özünün personal şəxsi brendini formalaşdırmaq, özünü tanıdan bir deyək ki, iş adamı öz məhsulunu da satmağa nail ola biləcək və daha çox müştəri toplaya biləcək. Məsələ, bir təcrübə deyim ki, tarixdən Steve Jobs məsələ. Bugün hətta Steve Jobs uzun illərdir dünyasına dəyişib, amma bugün Apple deyəndə biz Steve Jobs hamının beyninə gəlir və yaxud da ki, Tesla deyəndə Elon Musk. Elon Musk'ın çox güclü şəxsi brendi var. Yəni ki, onun yazdığı müəyyən hər bir tweet, o doğrudan da hamı tərəfindən çox ciddi qəbul olunur. Çünki bu insanın çox güclü şəxsi brendi var. Və yaxud da ki, məsələn, Charles Branson-ı göstərmək olar, ingilis milyarderdir, bir iş adamıdır. Bu adamın çox güclü şəxsi brendi var və bunun yaratdığı hər bir proyekt hamı tərəfindən real qəbul olunur. Yəni ki, şəxsi brendi olan insanda, o biznesdə
sahib də ola bilər, rəhbər də ola bilər və yaxud da ki, hər hansı bir əməkdaş ola bilər və bu şəxsi brendi olan insanı etibar olduğu üçün ona müştərilər daha çox müraciət edirlər. Biznesdə belə bir şey var ki, etibarlı olmalıdır. Yəni, insanlar həmin müəssisəyə inanmalıdırlar, rəhbərə inanmalıdırlar. Çünki belə bir psixologiyada belə bir şey var ki, müəssisənin, şirkətin xasiyyəti onun sahibinin və yaxud da ki, rəhbərinin xasiyyəti ilə eynidir. Və hətta əməkdaşlarının xasiyyəti də ona uyğundur. Yəni, belə deyim ki, biz hətta Azərbaycanda çox uzun illərdir, hansısa bir müəssisə ilə maraqlananda deyirlər ki, onu kimindir, onun arxasında kim durur və s. Çünki bu, insanlarda o həmin müəssisəyə qarşı etibar yaradır. Və insanlar daha çox oradan xidmət, mal almağa meyilli olurlar. Rəmin bəy, biz zaman-zaman yaradılan həmin o imicin dağıdılmasını da müşahidə edirik. Söylədiyiniz kimi, məsələn, Elon Musk davamlı şəkildə hər hansı bir tweet paylaşır və onun artıq etibarlı bir obrazı var. Digər tərəfdən isə müəyyən bir məqamlar var ki, o məqamlarda xüsusi ehtiyatlı davranmaq lazımdır. Əks halda bu bizim tamamilə əksimizə çalışa bilər. O məqamlar hansılardır ki, şəxsi brend yaradarkən, yəni insan özü brendə çevrilərkən hansı məqamlara diqqət yetirməlidir ki, əks dönüş olmasın? Burada belədir ki, hər hansı, hamı səhv edə bilər. Şəxsi brendə olan insan da səhv edə bilər, hətta dahi insanlar da hər hansı bir səhvlərə yol verə bilər. Bu, belə deyim, PR texnologiyalarının ən vacib alətlərindən biri etirafdır. Əgər sən hansısa bir, məsələn, şəxsi brendi olan bir insan səhv edibsə, əlbəttə ki, bu onun həmin personal brendinə çox böyük zərbə ola bilər. Amma burada nədən gedir söhbət? Hər bir vəziyyətdən çıxış yolu var. Öz səhvini etiraf etməklə o daha çox özünə etibar qazana bilər. Yəni ki, ən azından burada insan psixologiyasını, auditoriyanın psixologiyasını bilmək lazımdır və onlarla davranış qaydalarını bilmək lazımdır. Əlbəttə ki, personal brendi olan insanların belə bir səhvlərə yol verilməsi düzgün deyil. Yəni ki, öz şəxsi brendinin skandal üzərində deyil, daha çox uğurlu hadisələr üzərində düzgün, yəni hər hansı bir fikirlər üzərində qurmaq lazımdır. Şəxsi brend təkcə iş adamları üçün, özəl məsələlər üçün keçərlidir, yoxsa dövlət xadimləri, dövlət məmurları üçün də bu vacibdir? Məncə vacibdir, çünki hər bir şəxs dövlətə təqdim edən şəxslərin şəxsi brendinin olması məncə artıq günümüzdə çox vacibdir. Çünki onların çıxış edərkən söylədiyi yəni fikirlər və yaxud da ki, yeniliklər cəmiyyət tərəfindən müsbət qəbul olunmalıdır və etibarlı qəbul olunmalıdır. Bu şəxsi brendin zəif olması və yaxud da ki, olmaması halında yəni ki, etibarsızlıq yaranır. Doğrudan da gözəl bir ideya, gözəl bir proyekt həyata keçirilə bilər. Amma onu düzgün səhv olaraq insanlara təqdim ediləndə bu daha çox qarşılıqlı onda, bir fikir yaranır. Ram bəy, belə bir sual yaranır. Deyək ki, hər hansı bir məmur söhbət Azərbaycandan gedir. Son vaxtlar xüsusilə xəbər məkanında çox həssasdır. Elə deyək ki, biz bayaq danışıq ərzaq təhlükəsizliyi, filan problemlər, qıtlıq, çörəyin bağlaşması və s. Bir məmur o xəbəri çatdırır. Sonra sosial şəbəkələrdə tam fərqli bir fikirlər bildirir əhali. Amma bəzən hər hansı bir məmur hər hansı bir xəbəri çatdırır, amma hər şey çox yaxşı, doğru qəbul edir. Sizcə niyə bu belə olur? O məmurun yalan danışması, yoxsa digər başqa səbəblər? Burada iki səbəb ola bilər. Birincisi, həmin şəxs olan etibarsızlıqdan, yəni daha öncə danışmışdıq. Bu insan hər zaman söylədiyi məlumatlar yalan olur. Daha doğrusu, öz əksini tapmır reallıqda və insanlarda etibarsızlıq yaradır. Artıq bu nə qədər doğru, düzgün danışsa da, o onun söylədiyi əks qəbul olunacaqdır. Və burada ikinci məsələ isə məlumatın düzgün çatdırılmasıdır. İnsanlara hər zaman bir məlumatı çatdıranda onlara anlatmaq lazımdır ki, yəni ki, bu nəyə görə olunur və bunun ona xeyri nə olacaqdır. Çünki insanlar hər şeydə öz xeyrini axtarır. Bu, normal bir haldır, insan psixologiyasıdır. Əgər kimsə onu anlasa ki, yəni bunun üçün bu proyekt və yaxud da ki, bu qərar verilibdir, onda insanı, yəni ki, düzgün doğru ona məlumat çatdıranda o zaman daha çox etibar olacaqdır. Digər tərəfdən həmin, belə deyim də, tanınmış şəxslərin, məmurların, məncə, image makerlərə ehtiyacı var.
Həmin image maker deyəndə biz yalnız xarici görünüşünü demirik. Halbuki bu da çox vacibdir. Digər tərəfdən onun danışma stilini, hərəkətlərini, üzündəki ifadəni, bunlar hamısı insanlara təsir eləyir. Yəni o image maker o çıxışdan qabaq konsultantlar o çıxışı hazırlamalıdırlar. Hər bir sözün arxasında nə duracağını, nəyin nə arxasınca deyiləcəyini və bunları hamısını bir-bir incələməli və hazırlamalıdırlar. Bu insan ora hazırlı çıxmalıdır. Və yaxud da ki, pres konferans keçirdərkən jurnalistlərin nə suallar verə biləcəyini qabaqçadan proqnozlaşdırmaq lazımdır və o suallar artıq hazır olmalıdır. Yəni, hazır cavab olmaq lazımdır. Əlbəttə ki, belə bir şəxslər hazır cavablıq çox vacibdir. Yumor hissinin olması çox vacibdir. Çünki hər hansı bir, deyim ki, bir pres konferansda və yaxud da ki, görüşdə kimsə çox bir sərt sual verə bilər və yaxud da ki, bir ona qarşı bir pretenziya eləyə bilər. O zaman əgər cavabın yoxdursa, sən onu zarafatla bir, yəni gözəl bir zarafatla onu o məsələni həll eləmək olar. Məsələ, Putin çox zaman bu məsələ, bundan çox istifadə eləyir və biz onun pres konferanslarında görürük ki, o bir məsələni necə zarafatı çevirərək məsələni bağlayır. Rəmin bəy, Forbes jurnalının az öncə 10 qaydası ilə bağlı sual ünvanladım və o qaydalara nəzər yetirərkən diqqətimi bir məsələ çəkdi. Qeyd olunurdu ki, çalışın ki, uğurlu hekayələri izləyəsiniz və davamlı şəkildə onlarla tanış olasınız. Digər tərəfdən isə hər zaman real olmaq lazımdır. Çünki kimisə də kopyalamağa çalışmaq və ona bənzəmək əslində şəxsi brendinizə zərər vura bilər. Bu balansı necə qorumaq lazımdır? Bax, bu məsələdə mən nə demək istəyirəm? Əgər bizim, məsələ, artıq müəyyən bir imic qurmuş, tanınmış şəxsləri götürsək və Amerikanıdan götürsək, fərq nədədir? Amerikada insanlar, bizdən başlayaq, Azərbaycanda nə deyirlər? Mən çox gözəl ailədə anadan olmuşam, çox əla olubdur hər şey və gəlmişəm. Belə deyim də, bir varlı ailədə olan insanın hansısa böyük bir uğura nail olması o qədər insanlar tərəfindən yəni, pozitiv qəbul olunmur. Onsuz da bunun nəyisə var idi, daha çox olubdur. Amma digər tərəfdən Amerikada nə edirlər? Yəni, həmin şəxslər deyir, mən çox uğursuz ailədə anadan olmuşam, bəlkə də atam olmayıbdır və yaxud da ki, atam uğursuz olubdur və yaxud da ki, belə deyək ki, çox işçi qəbul edən şəxs olubdur, anamı döyübdür filan ora-bura. Amma mən oradan çıxmışam və öz gəncliyimdə ofisant işləmişəm, fəhlə işləmişəm filan ora-bura. Sonra mənim həyatımda çox işləyərək gəlib hansısa uğura nail olmuşam və bugün artıq mən çox zəngin və uğurlu bir insanam. Yəni, bu böyük bir kontrast var burada. İnsanların daha çox elə bir hekayələr, uğur hekayələr daha çox sevirlər. Çünki hamı aşağı səviyyədən yuxarı qalxmaq istəyir. İnsanlar yalan danışmalıdır. Bu yalan deyil. Bu, mən daha öncə söylədiyim kimi, düzgün məlumat üzərində qurulmalıdır. Məsələ, mən bəzən konsultasiyalar, belə bir konsultasiyalar eləyirəm. Məsələ, bir dəfə bir xanımla biz bu onun obrazını yaradırdıq. Və həmin obrazı real məlumatlar üzərində qurmuşduq. Yəni, bizim bir 10 gün, 2 həftə görüşümüz ərzində mən ona suallar verərək, onun həyatı haqqında, atası, anası, babası, nənəsi, əcdadları haqqında çoxlu sual vermişdim. Və ortada məlum oldu ki, onun işlədiyi ixtisas məhz onun genetikasından gəlir. Çünki onun əcdadları da bundan məşğul olubdu. Və onun gözəl biz bir obrazını yaratdıq və həmin yazıldığı şəkildə göndərəndən sonra hətta onun valideynləri oxuyanda çox təəccüblənmişlər ki, mənim belə bir qızım var, sən demə. Yəni ki, insanlar bəzən özlərində olan üstünlükləri, real hekayələri görmürlər, bilmirlər və yaxud da ki, ona fikir vermirlər. Amma bizim hamımızın həyatında çox maraqlı hekayələr var və o hekayələri düzgün formalaşdıraraq, insanlara öz auditoriyasına çatdıraraq çox güclü bir imic yaratmaq olar. Mən bir daha bizim üçün həssas olan daha çox dövlət sektorunda çalışanların, o məmurların obrazından istəyərdik ki, bir danışıq. Deyək ki, yaxşı geyinən, keçinən və yaxud da ki, biraz ağır çəkili bir şəxs ölkədə bir, nə bilim, qida təhlükəsindən, ərzaq təhlükəsindən danışır, məhsulların qiymətinin artımından, bahalaşmadan danışır. Təbii ki, əhali reaksiyası bəllidir. Belə şəxslər, məmurlar sizə müraciət edirlərmi və onların yeni obrazını yaratmaq mümkündürmü? Düzü deyim, hələ elə bir təcrübəm olmayıbdır. Amma mümkündür. Yəni, hər bir şəxsin imicini, obrazını dəyişmək olar.
Bunun için işləmək lazımdır. Yəni həmin şəxslə çalışmaq lazımdır, işləmək lazımdır. Qarşıya məqsəd qoymaq lazımdır və bunu hətta insanın imicini də dəyişmək olar. Onun belə deyim ki, həmin personal brendini də yaratmaq olar və düzgün şəkildə formalaşdıraraq onun fərqli olaraq insanlar tərəfindən qəbul olunmasını etmək mümkündür.